Əbu Qotadə rədiyəllahu anh belə rəvayət edir. Peyğəmbər sallallahu alayhi və sallam onlara Allah yolunda cihad və Allah'a iman etməyin ən fəzilətli əməl olduğunu xatırlatdı. Bir kişi qalkaraq ondan belə soruşdu: "Ey Allah elçisi, necə bilirsən Allah yolunda ölsəm O mənim günahlarımı bağışlar mı? Peyğəmbər sallallahu alayhi və sallam, əgər Allah yolunda səbir edərək, təvabının Allahdan umaraq irəli gedib, sevrilib, qasmadıqda özdürsən, bəli başlanar. Sonra Peyğəmbər məsəlallahu alayhi və sallam bundan necə dediyini soruşdu. O Nəzə bilirsən, Allah yolunda ölsəm bu mənim günahlarımı bağışlar mı dedi Peyğəmbər sallallahu alayhi ve sallam. Əgər Allah yolunda səbr edərək səbabını Allahdan umaraq irəli gedirsən, çevrilib qaçmadıqda öldürülsən, boyunda borc olmazsa, bəli, bağışlanarsan. Bunu mənə Davud ay demişdir.